Əgər pensiyaların artmağını istəyirsinizsə, kanala abunə olun və videonu bəyənməyi unutmayın. Sentyabrın 10-da, yəni ilin 9-cu ayının 10-cu günündə Bakı şəhəri, Sumqayıt şəhəri, həmçinin Abşeron rayonu üzrə həmin ayın pensiyalarının ödənilməsi nəzərdə tutulmuşdur. Sonxeber.az xəbər verir ki, bu barədə rəsmi məlumatı Dövlət Sosial Müdafiə Fondu ictimaiyyətə təqdim etmişdir. Məlumatda qeyd edilir ki, güzəştli şərtlərlə pensiya hüququna malik olan vətəndaşların pensiyaları da ənənəvi qaydada, əvvəlki aylarda olduğu kimi, qrafik üzrə vaxtında ödəniləcəkdir. Bu o deməkdir ki, paytaxt Bakıda yaşayan pensiyaçılar, Sumqayıt şəhərində məskunlaşmış pensiyaçı vətəndaşlar, eyni zamanda Abşeron rayon ərazisində qeydiyyatda olan bütün pensiyaçı şəxslər sentyabr ayının 10-cu günündən etibarən öz pensiyalarını bank kartları və ya digər müvafiq mexanizmlər vasitəsilə əldə edə biləcəklər. Pensiyaların vaxtında və qrafik üzrə ödənilməsi vətəndaşların sosial rifahının təmin olunması baxımından mühüm əhəmiyyət kəsb edir. Bu, həm də insanların gündəlik xərclərinin planlaşdırılması, ailə büdcəsinin sabitliyi və sosial müdafiə sisteminə inamın möhkəmləndirilməsi üçün xüsusi rol oynayır. Dövlət Sosial Müdafiə Fondu tərəfindən verilən məlumatda vurğulanır ki, pensiyaların ödənişi zamanı heç bir gecikməyə yol verilməyəcək, bütün vətəndaşların hesablarına vəsait tam şəkildə köçürüləcəkdir. Bu da bir daha göstərir ki, dövlət sosial siyasətinin əsas hədəfi vətəndaşların qayğısına qalmaq, onların həyat səviyyəsini yaxşılaşdırmaqdır. Bununla yanaşı, xüsusi kateqoriyaya aid olan şəxslərin, yəni güzəştli şərtlərlə pensiya hüququ qazanmış insanların da pensiya ödənişləri sentyabr ayında qrafik üzrə vaxtında həyata keçiriləcək. Bu addım həmin şəxslərin sosial müdafiəsinin gücləndirilməsinə xidmət edir. Ümumilikdə, bu proses yalnız maliyyə əməliyyatı kimi yox, eyni zamanda dövlət-vətəndaş münasibətlərinin mühüm göstəricisi kimi də qiymətləndirilir. Çünki pensiyanın vaxtında ödənilməsi vətəndaşların dövlətə olan inamını artırır, sosial təminat sisteminin etibarlılığını bir daha təsdiqləyir.